Hər vaxtınız xeyir olsun, gündəmlə qarşınızdayıq. Vətən müharibəsi bitəndən sonra bizim əsas hədəflərimizdən biri də işğaldan azad edilmiş ərazilərdə mina təmizləmə əməliyyatlarının tez bir zamanda həyata keçirmək idi. Yer gəlmişkən bugünə qədər 11.900 hektardan çox ərazi minalardan təmizlənib. Bu işdə bizə qardaş ölkə Türkiyənin mütəxəssisləri də həm də texnikalarda kömək eləyir. Proses davam eləyir. Hazırda vəziyyətin necə olduğunu Minalar Əleyhinə Azərbaycan Kampaniyası İctimai Birliyinin sədri Hafiz Səfixanovla müzakirə edəcəyi. Hafiz bəy, studiyamıza xoş gəlmisiniz. Gəlin bir ümumi dəyərləndirmə aparaq. Çünki siz hər gün, hər saat işğaldan azad edilmiş ərazilərdə mina təmizləmə ilə bağlı proseslərdən xəbərdar olursunuz və yenilikləri bilirsiniz. Hazırda vəziyyət necədir? Nəzərə alsaq ki, dünən Ağdamda bir həm yerlimiz minaya düşüb, şükürlər olsun, müxtəlif dərəcəli bədən xəsarətləri ilə mərhələni keçə bilib. Bugün Qazaxda, səhv etmirəmsə, Qazaxda bir həm yerlimiz minaya düşüb, təəssüflər olsun ki, dünyasını dəyişib, Allah rəhmət eləsin. Hazırda vəziyyətin necə olduğunu deyə bilərik? Təşəkkür eləyirəm. Deməli, vətən müharibəsi bitəndən sonra həmən Azərbaycanda minaların təmizlənməsi məsələsi gündəm oldu. Çünki bildiyiniz kimi minaların təmizlənməsi prosesi aparılmasaydı, heç bir layihəni, heç bir işi həyata keçirmək mümkün deyildi. Ona görə də ölkə başçısının tapşırığına əsasən Azərbaycanın müvafiq strukturları minaların təmizlənməsi prosesinə cəlb edildilər. Bu ilk növbədə Azərbaycan ərazilərinin minalardan təmizləmə agentliyi, Müdafiə Nazirliyinin mühəndis istehkam qoşunları, hissələri, Fövqəladə Hallar Nazirliyinin qüvvələri minaların təmizlənməsinə cəlb olundular və bu vaxt bizə qonşu dövlətlərdən qardaş Türkiyə kömək edirdi, bir qədər də Rusiya Federasiyasının sülhməramlı qüvvələri Fövqəladə Hallar Nazirliyi ilə birgə müəyyən bir layihə həyata keçirdilər. Hal-hazırda mina təmizləmə prosesi Azərbaycanda tam sürəti ilə davam edir, adını sadaladığım qurumlar tərəfindən və minaların təmizlənməsində beynəlxalq miqyasda qəbul olunmuş, tətbiq olunan hər 3 metoddan istifadə olunur. Bu həm məsafədən idarə olunan texnikaların kömək ilə minaların təmizlənməsidir, mina axtaran itlərin kömək ilə minaların təmizlənməsidir və nəhayət əllə minaların təmizlənməsi prosesləri həyata keçirilir. Bu, siz dediyiniz rəqəm sırf Müdafiə Nazirliyinə bugün yaydığı məlumatda gedibdir və bu Müdafiə Nazirliyinə aid olan məlumatdır. Digər qurumlarda da kifayət qədər buna bənzər rəqəmlər var minaların təmizlənməsi ilə bağlı. Bu, Müdafiə Nazirliyinin verdiyi rəqəmlərlə digər qurumların dediyi rəqəmlər arasında nə fərq var və niyə fərq var? Bu, prosesə cəlb olunan qüvvələrdən asılıdır ilk növbədə və minaların təmizlənməsi aparılan ərazilərin reliefindən əsasən asılı olur. Və Müdafiə Nazirliyi hazırda qardaş Türkiyədən alınmış MEMAT tipli məsafədən idarə olunan mina təmizləyən maşınlardan da istifadə edir. Və ANAMA-da belə maşınlar var, mina təmizləyən maşınlar var və Fövqəladə Hallar Nazirliyi də minaların təmizlənməsinə cəlb olunubdur. Sentyabr ayının 16-sında cənab prezident bir fərman imzaladı. Söhbət mina təmizləmə fəaliyyətinin əlaqələndirilməsi ilə bağlı əlavə tədbirlər haqqında fərmandan gedir. Mən istəyərdim ki, bu fərmanla bağlı da sizin fikirlərinizi öyrənək. O mənada ki, bu imzalanan fərman özünü necə göstərəcək yaxın gələcəkdə? Yəni, sürət baxımından daha effektiv olacaq, yoxsa digər məqamlarda daha önə gedəcəyik? Cənab Prezident tərəfindən imzalanan fərmanın ana xətti ondan ibarətdir ki, Azərbaycan ərazisində mina təmizləmə əməliyyatları BMT standartlarına uyğun olan humanitar mina təmizləmə əməliyyatları olmalıdır. Yəni, bizim istər hərbiçilərimizin, istər Fövqəladə Hallar Nazirliyi qüvvələrinin apardığı mina təmizləmə əməliyyatları humanitar mina təmizləmə standartlarında olmalıdır. Zatən bizdə ANAMA neçə illərdir ki, artıq humanitar mina təmizləmə ilə məşğul olur və kifayət qədər də nüfuzlu təşkilatdır və fərmanda da qeyd olunur ki, əgər bu Müdafiə Nazirliyinin və yaxud Fövqəladə Hallar Nazirliyinin
əməkdaşları arasında humanitar mina təmizləmə sahəsində bilgilər azdırsa, onlar anamadan müəyyən belə deyək, texniki bilgilərə yiyələnib, sırf Azərbaycan ərazilərində humanitar mina təmizləmə prosesləri aparılmalıdır. İkinci əsas məqam isə həmin fərmanda fəaliyyətin əlaqələndirilməsi, koordinasiya olunması və vahid məlumat bazasının yaradılması məsələsidir. Sırf humanitar mina təmizləmə deyəndə nəzərdə tutulan nədir? Bunun fərqli tərəfi izah olunmalıdır məncə. Bilirsiniz, hərbiçilər adətən minaları təmizləyəndə onlar üçün əhəmiyyət kəsb edən yolları, əraziləri və təminat yollarını belə deyək. Yəni, özləri üçün lazım olan istiqamətlər. Üçün, onların qarşısına qoyulan tapşırığı yerinə yetirmək üçün lazım olan əraziləri və yolları, xüsusən də belə deyək də, yeni yaranmış mövqelərə təminat yollarının çəkilməsi üçün mühəndis istehkam qoşunlarının qüvvələri mühəndis işləri aparırlar. Və mühəndis işləri aparılarkən də bunda bir növü minaların təmizlənməsi olur. Amma humanitar mina təmizləmə isə bu dünya miqyasında qəbul olunmuş bir standartdır, BNT standartıdır. Bu təmizlənmiş ərazinin 99,7% keyfiyyətə malik olması deməkdir. Bu yəni təmizlənmiş ərazidə artıq heç bir partlayıcı qalmamalıdır. Bu belə bir standartdır və ona görə də həmin fərmanda da göstərilir ki, Azərbaycan ərazisində minaların təmizlənməsi beynəlxalq humanitar mina təmizləmə standartında aparılmalıdır. Adətən həmin standartlar tətbiq ediləndə nəticə nə ilə ölçülür və ya necə ölçülür? Nəticə ondan ibarətdir ki, beynəlxalq humanitar mina təmizləmə standartına malik olan ərazilərdə istənilən işi görmək olur. İstənilən işi görmək mümkündür və böyük şirkətlər, böyük təşkilatlar, infrastruktur layihələrini həyata keçirən insanlar təhlükəsiz bir şəkildə öz layihələrini həyata keçirə bilirlər. Bəs mina xəritələri ilə bağlı son durum, son vəziyyət nə yerdədir? Xatırlayırsınızsa, bir dönəm var idi ki, xəritələrin bir hissəsini əldə etmişdik, xüsusən də Ağdamdan bağlı. Tam olaraq köməyimizə gəldi mi? Müəyyən, belə deyək, Azərbaycan ictimaiyyətinin təpkisindən sonra həm burada dövlət orqanları, həm qeyri-hökumət təşkilatları, medianın rolu sorğulanmalıdır bu məsələdə. Bu Azərbaycan ictimaiyyətinin təpkisindən sonra müəyyən beynəlxalq təşkilatlar və bəzi dövlətlərin vasitəsiliyi ilə 3 region üzrə minalanmış ərazilərin xəritələri Azərbaycan tərəfinə təhvil verildi. Ağdam rayonu üzrə 97 min minanın olduğu xəritə, Füzuli və Zəngilan rayonları üzrə isə 92 min minanın olduğu xəritə Azərbaycan tərəfinə verildi. Yadınızda da elə mən sizin studiyadan da demişdim ki, orada Qarabağ ərazisində, işğal olunmuş ərazilərdə minlərlə minalar var ki, həmin xəritələrdə yoxdur. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi, həmin minaların nə qədər səhih olmağı yoxlanılmalıdır, dəqiqləşdirilməlidir. Çünki biz qarşımızda kimin olduğunu bilirik. Və Cənab Prezidentin də çıxışlarının birində qeyd elədi ki, Cənab Prezident həmin mina xəritələrinin yoxlanması nəticəsində həmin xəritələrin yalnız 25% düzgün olduğu müəyyən olunubdur. Yəni, veriliş başlayanda da siz dediniz ki, Ağdam rayonunda, belə deyək, qardaşımızın miniyə düşməsi, sonra bugün Qazax rayonu ərazisində vətəndaşımızın miniyə düşməsi, o bizim fikrimizi haradasa bir qədər də təsdiqləyir ki, ola bilsin ki, Ağdamda mina partlayışı olan ərazi həmin xəritələrdə əks olunubdur. Amma orada minanın olub-olmaması, belə deyək də, ya həmin xəritədə olmayıb, ya başqa nə isə bir niyyət güdüblər ki, bugün orada bizim infrastruktur layihəsi həyata keçirən bir vətəndaşımız mina partlayışına məruz qalıbdır. Hafiz bəy, qeyri-hökumət təşkilatlarının burada verəcəyi töhfələr varmı? Yəni, mina təmizləmə əməliyyatlarını hansısa formada sürətləndirə bilərlərmi? Fərqli layihələr həyata keçirməklə? Bayaq qeyd elədiyim humanitar mina təmizləmə prosesini zaten qeyri-hökumət təşkilatları həyata keçirilir. Bizdə də iki qeyri-hökumət təşkilatı minaların təmizləməsi prosesini artıq 20 ildir ki, cəlb olunubdur. Hal-hazırda bizim fikrimiz ondan ibarətdir ki, Azərbaycanda qeyri-hökumət təşkilatlarının əsas vəzifəsi əhalinin maarifləndirilməsi istiqamətində olmalıdır. Çünki bu beynəlxalq standartlarda da göstərilir ki, minaların təmizlənməsi prosesi ilə paralel əhalinin maarifləndirilməsi aparılmalıdır. Və biz onu da nəzərə alsaq ki,
bizim həmin ərazilərə müəyyən vaxt keçdikdən sonra böyük qayıdış planımız var. Var o minlərlə insan, 10 minlərlə insan qayıdacaq və o hər şəxsin yanında bir polis itici qoymaq mümkün olmayacaq. Bizim yeganə çıxış yolumuz əhalinin maarifləndirilməsidir. Əhalinin maarifləndirilməsi dedikdə biz yalnız belə deyək də ora qayıdası insanlar və yaxud həmin ərazilərə yaxın yerlərdə yaşayan insanların maarifləndirilməsini nəzərdə tutmuruq. Orada bu əhalinin maarifləndirilməsi dedikdə həm də orada halı hazırda infrastruktur layihələrinin həyata keçirənlərin özlərinin də maarifləndirilməsinə ciddi ehtiyac var. Biz belə hesab edirik. Çünki bu ilk hadisə deyil, Ağdamda baş verən hadisə ilk hadisə deyil. Ondan qabaq Xocalı ərazisində iki nəfər miniyə düşdü infrastruktur layihəsində iştirak edən. Sonra bir nəfər Yevlax rayonunun vətəndaşı sakini miniyə düşdü Füzuli rayonunun ərazisində. Yəni bu insanlar arasında da mütəmadi maarifləndirmə proqramları aparılmalıdır və maarifləndirmə proqramları bizim təşkilat belə hesab edir ki, innovativ metodlardan istifadə olunmalıdır. Məsələn? Yəni, biz həmişə demişik, indi də elə sizin efirdən də deyim, yol kənarına bir bort yapışdırıb gəlməklə bu maarifləndirmə alınmır. Və biz bunun nəticəsini, bu acı nəticəsini görürük. Yəni, dünyada tətbiq olunan kifayət qədər innovativ metodlar var ki, həmin metodlar öyrənilməlidir və ölkəmizə gətirilib tətbiq olunmalıdır. Hafiz bəy, deməli, mina təmizləmədən danışırıqsa, gəlin, mina təmizləmə əməliyyatlarına mənfi təsir göstərən məqamları da vurğulayaq. Məsəl üçün, hava durumu. Yağış yağır və müəyyən ekspertlər, mütəxəssislər danışırlar ki, əgər güclü yağış baş verirsə, yağırsa, müəyyən mənada sürüşmə halı baş verir və mina bir ərazidən digər əraziyə qədər sürüşə bilər. Xəritədə burada göstərilirsə, ərazi, daha doğrusu mina bir xeyli məsafədə sürüşmək imkanına malikdir. Bu baxımdan hava şəraiti necə təsir göstərir mina təmizləmə əməliyyatlarına? Dediyim məqamlarla biz Qarabağda qarşılaşırıqmı? Bu siz dediyiniz minaların miqrasiyası deyilən bir termin var. Həmin məsələdir. Həqiqətən də var. O əsasən də belə deyək, müəyyən maliyyə malik yamaçlarda baş verən bir hadisədir. Texnogen təsirlərdən minalar bu və ya digər formada müəyyən qədər qoyulduqları yerləri dəyişə bilirlər. O ki, qaldı hava durumu ilə bağlı, həqiqətən də beynəlxalq təcrübədə də var ki, güclü yağışlardan sonra minaların təmizlənməsi prosesi dayandırılır. Bu sırf mina axtaranların həyatını qorumaq üçün atılan addımdır. Çünki quruntun vəziyyəti elə halda olur ki, orada bir balaca belə deyək də sürüşmə, bir balaca müəyyən qədər yer dəyişmə mina təmizləyənlər üçün onun həyatı bahasına başa gələ bilər. Ona görə də həmin o siz dediyiniz hal olduqda güclü yağış, quruntun vəziyyətindən asılı olaraq mina təmizləyənlərin işə buraxılıb-buraxılmaması məsələsi yerində həll olunur. Relief baxımından Qarabağda hazırda dediyiniz məsələlər hansı ərazilərdədir? Bizdə bütün ərazilərdə hal-hazırda iş gedir. Həm düzənlik ərazilərdə iş gedir, həm bildiyimiz kimi Laçında aeroport tikintisi ilə bağlı məsələlər var, Zəngilanda işlər aparılır. Yəni, işğaldan azad olunmuş bütün rayonların ərazisində bu və ya digər formada infrastruktur layihələrinin həyata keçirilməsi aparılır və burada da verilişin əvvəlində də qeyd elədik, ilkin şərt həmin ərazinin reliefindən asılı olmayaraq minalardan təmizlənməsidir ki, həmin layihələr həyata keçirilsin. Biz təbii ki, bilirik ki, 5-10 il ərzində bütün minaları təmizləmək mümkün deyil. Nəyə görə mən əminliklə bu sözü deyirəm? Çünki 2-ci Dünya müharibəsindən sonraki mərhələyə də nəzər salanda görürük ki, bu proseslər 50 il, 60 il, 70 il çəkib və ərazi baxımını, daha doğrusu ərazinin böyüklüyünü nəzərə alsaq, Qarabağ ərazisində, işğaldan azad etdiyimiz digər ərazilərdə bu prosesin təxminən neçə ildən sonra yekunlaşmasını gözləyə bilərik? Yoxsa ümumiyyətlə bu uzun illər davam edə bilər? Biraz bir qədər çətin sualdır. Bu, vaxt demək məsələsi çətin məsələdir. Çünki mən təxminlərinizi eşitmək istəyirəm. Keçən ilin, 2020-ci ilin sentyabr ayının əvvəllərində minalar əleyhinə beynəlxalq kampaniyanın bütün dünya dövlətləri üzrə hesabatı açıqlandı. Bu ilki hesabat yeri gəlmişkən deyim ki, noyabr ayının axırında açıqlanacaq.
Həmin hesabatda göstərilirdi ki, Azərbaycan dünyada ərazisinin minalarla çirklənmə səviyyəsinə görə ilk onluqda olan dövlətdir. O zaman bizim əlimizdə işğaldan azad olunmuş ərazilərdəki minalarla bağlı konkret faktlar yoxdur. İndi təsəvvür edin ki, tək belə deyək də Ağdam rayonu üzrə 97 min minanın olduğu xəritə verilib. Digər iki rayon üzrə 92 min. İndi hələ Qubadlı Zəngilan üzrə, Qubadlı Cəbrayıl üzrə xəritələr verilməyib, Kəlbəcər üzrə verilməyib, Laçın üzrə verilməyib. Yəni biz belə hesab eləyirik ki, çox təəssüflə biz bu ilk onluqda bir qədər də yuxarı ola bilsin ki, qalxaq. O ki, qaldı sizin konkret sualınıza cavaba. Biz tədqiqat hələ ki, o ərazilərdə tamamilə minalarla bağlı yekun tədqiqat yoxdur. Yekun tədqiqat olmadığına görə də biz konkret vaxt deyə bilmirik ki, bu işlə məşğul olanlar konkret vaxt deyə bilmirik ki, bizə nə qədər vəsait, nə qədər qüvvə və nə qədər vaxt lazımdır. Çünki elə ərazilər var ki, məsələn, Tərtər rayonu ərazisində, Su Qovuşan deyilən yerdə, qəsəbədə, bizim mina təmizləyənlərimiz 1 kvadrat metr yerdən 6, bəzən 8 piyada əleyhinə mina tapırlar. Necə sıxışı bu 1 kvadrat metrə? Yəni, orada küllü miqdarda piyadalar əleyhinə minalardan istifadə olunub, tank əleyhinə minalardan istifadə olunub, qarışıq minalardan istifadə olunub tələ formasında. Piyada əleyhinə minadı altında tank əleyhinə mina qoyulub, yaxud tank əleyhinə minadı altında piyada əleyhinə. Yəni, bizim ərazimizdə minaların dəqiq sayı hələ ki məlum deyil. Biz müharibə dayanan kimi, üç tərəfli bəyanat verilən kimi ərazilərin minalardan təmizlənməsinə başladıq. Çünki bizim qarşımızda prioritet, belə deyək də, layihələr vardı, infrastruktur layihələri həyata keçirilməli idi. Ona görə də bir gün də olsun minaların təmizlənməsi prosesi dayanmayıb. Həm ANAMA tərəfindən, həm Fövqəladə Hallar Nazirliyi tərəfindən, həm Müdafiə Nazirliyi tərəfindən. Amma hal-hazırda konkret vaxt demək, bu dediyim şərtlərdən asılı olan məsələdir. Yekun tədqiqat aparılmalıdır, qiymətləndirmə tədqiqat aparılmalıdır və ondan sonra biz deyə bilərik ki, bizə nə qədər vaxt, nə qədər maliyyə və nə qədər maddi resurs lazımdır. Bəs bu istiqamətdə yardım etmək istəyən ölkələrin sayı artsa, misal üçün bir neçə gün bundan qabaq, daha dəqiq edeyim, sentyabr ayının 20-sində ANAMA-nın idarə heyətinin sədri Vüqar Süleymanov Fransa Respublikasının Azərbaycandakı səfiri Zakari Grossla görüşüb. Yaxın gələcəkdə iki tərəf arasında mina təmizləmə əməliyyatlarına dəstək, eləcə də minadan zərər çəkənlərə yardım, partlayıcı sursatların təhlükəsinə dair marifləndirmə layihələri kimi sahələri özündə əks etdirən sənədin imzalanması da nəzərdə tutulur. Misal üçün, bu tip sənədlərin imzalanması, bu tip görüşlərin keçirilməsi prosesi daha sürətli edə bilərmi? Həm marifləndirmə baxımından, həm də minaların təmizlənməsi baxımından. Çox doğru qeyd edirsiniz. Biz də bir təşkilat olaraq bu ilin əvvəlindən belə deyək, Bakıda akreditə olunmuş səfirliklərin bəziləri ilə görüşlərimiz olub. Bu həm Avropa Birliyinə daxil olan ölkələrin səfirləri olub, həm Avropa Birliyinə daxil olmayan digər donor ölkələrin səfirləri ilə olub. Bizim Fransa səfiri ilə də görüşümüz olub və biz də həmin görüşdə o sənəddə qeyd olunan məsələləri geniş müzakirə etmişdik. Fransadan əvvəl, onu deyim ki, Böyük Britaniya həm Azərbaycan ərazilərində minaların təmizlənməsi üçün səhv eləmirəmsə 500 min funt sterling vəsait ayırmışdır. Ondan sonra Fransa səfiri bəyanat verdi ki, Fransa dövləti 400 min avro bu vəsaiti ayırır. Bundan başqa BNT-nin inkişaf proqramı ANAMA-nın maddi texniki bazasının gücləndirilməsi üçün 1 milyon dollar aprel ayında məlumat vermişdi və maliyyə vəsaiti toplanıb. BNT-nin uşaq fondu, UNICEF əhali arasında maarifləndirmə proqramlarının səmərəliliyini yoxlamaq və həmin proqramları həyata keçirmək üçün müəyyən vəsaitə malik. Avropa Komissiyası tərəfindən ora vəsait ayrılıb. Və biz gözləyirik ki, digər ölkələr də bu prosesə qoşulacaqlar. Çünki burada söhbət sırf insan həyatından gedir. Belə deyək, uşaqların, qadınların, qozaların həyatından gedir. Və bu proses olacaqdır. Bu proses nə qədər sürətlə olarsa, bu bizim həm maddi imkanlarımızın artmasına təkan verir. Həm də biz, belə deyək də, mina təmizləyənlərin sayını artırmaqla
o məsafəni vaxtı udmaq məsələsində bir qədər irəli düşə bilərik. Hafiz bəy, dediniz Britaniyanın yardımı olub, Fransanın yardımı bu istiqamətdə nəzərdə tutulub və bizə dəstək olmaq istəyən, kömək eləmək istəyən ölkələrin sayı həddindən artıq çoxdur. Ayrılan vəsaitlər ki var, onlar yeni texnikaların alınmasına mı xərclənir, yoxsa başqa istiqamətə xərclənir? O, belə deyək də, aparılan danışıqlar nəticəsində müəyyən olunur ki, hansı sahəyə vəsaitin ayrılması tələb olunur və həmin danışıqların nəticəsi bu və ya digər dövlətin prioritet istiqamətləri ilə üst-üstə düşürsə, bu mina fəaliyyətinə qarşı mübarizə tədbirləri 5 istiqamətlidir də. Həmin o 5 istiqamətdən birinə yönləndirilir. Azərbaycanda hazırda nəyə daha çox ehtiyac var? Texnikaya yoxsa başqa bir? Azərbaycanda hal-hazırda ilk növbədə belə deyək, mina təmizləyənlərin sayı bildiyim qədər tapşırıq verilib ki, artırılmalıdır. Və texnikanın da sayı artırılsa yaxşı olar və ən əsası bugün bu işlərlə paralel maarifləndirmə məsələsi çox aktualdır. Son olaraq maarifləndirmə istiqamətində hansı addımlar atılır konkret? Düzdür, məsələnin üzərindən keçiriz bayaqları danışıq əsnasında, amma konkret görülən işlər hansılardır? Gəlin, bunları da danışaq. Bildiyim qədəriylə ANAMA həmin ərazilərdə olan şirkətlərlə ilkin söhbətlər aparıb, ilkin görüşlər keçirib. UNICEF-lə bizim görüşümüz olub, BMT Uşaq Fondu ilə. Onlar da maraqlıdırlar maarifləndirmə proqramlarının həyata keçirilməsi ilə. Bizim bütün bayaqda qeyd etdim, səfirlərlə, digər beynəlxalq təşkilatlarla görüşlərimizdə də qaldırdığımız məsələ budur ki, yəni bu ən son innovativ metodlar Azərbaycana gətirilməlidir və Azərbaycanda tətbiq olunmalıdır. Bayaq da qeyd elədim, indi də deyirəm, səfirlərlə görüşlərdə də demişəm, hər yerdə də deyirəm, billboard, yol qırağına billboard qoyub gəlməklə biz əhalimizi qoruya bilməyəcəyik. Hər ayın axırı bizim təşkilat statistik məlumatları paylaşır bütün tərəfdaş beynəlxalq təşkilatlara. Belə deyək də, neçə nəfər həlak olub, neçə nəfər yaralanıb, bu həm İl ərzində, 2021-ci il ərzində həm 10 noyabrdan sonra belə məlumatları paylaşırıq və biz başa düşürük ki, müəyyən dairələr üçün bu sırf statistikadır. Bu sırf statistikadır, onlar da müəyyən hesabatlarında istifadə edirlər. Amma bu bizim üçün statistika deyil, bu bizim vətəndaşlarımızdır, bu bizim canlarımız, ciyərlərimizdir, qohumlarımızdır, dostlarımızdır. Biz yəni, onsuz da biz zaten çox itki vermişik. Düşmən minasına qurban olmayaq. Mən əhaliyə demək istəyirəm ki, düşmən minasının qurbanı olmasınlar, özlərini, öz həyatlarını, öz ailələrini qorusunlar və minaların təmizlənməsi prosesi aparılır, yəqin ki, daha da sürətlənəcək və infrastruktur layihələri başa çatdıqdan sonra elliklə ora qayıdacaq. Çox sağ olun, təşəkkür edirik sizə. Biz təşəkkür edirik. Gündən bitir, biz mina təmizləmə proseslərindən söhbət açdıq. Ümumi mənzərə onu deməyə əsas verir ki, işğaldan azad edilmiş ərazilərdə mina təmizləmə işi çox yüksək səviyyədə, çox sürətlə gedir. Amma bəzən verilən xəritələrin doğru olmaması və ya hava şəraiti ilə əlaqəli bəzi minalı sahələrin termin belədir ki, mina miqrasiyası. Bunun baş verməsi nəticəsində minalar yerini dəyişə bilir və xüsusən də işğaldan azad edilmiş ərazilərdə infrastruktur layihələrin bərpası ilə bağlı işləyən vətəndaşlarımız xəsarət alırlar, dünyalarını dəyişirlər. İstənilən halda ehtiyatlı olmaq lazımdır. Studiyamızın qonağı Minalar Əleyhinə Azərbaycan Kampaniyası İctimai Birliyinin sədri Hafiz Səfixanov idi. Biz elə dediyim mövzu ilə bağlı çox geniş müzakirə aparmağa çalışdıq. Yenidən görüşərik, hələlik.